Lojen sortu da bu. Azerbaycan'da ekildiği ikinci ildi. Bizim bölgede birinci ildi bu pomidor ekilip. Keçenler Quba Qusar zonasında. Çünkü bu pomidorun sortu biraz serinliği sevir. Saatlıda payızlıq pomidorun yığımı ilə məşğul olan fermerlər məhsulu damcı sulama üsulu ilə becəriblər. Lakin təsərrüfatçılar pomidorun sahədəki satış qiymətinin əlverişli olmadığını deyirlər. Fermerlər bildirir ki, məhsulun əldə olunmasında böyük zəhmət və xərç çəkiblər. Ancaq qazanan onlar yox, alverçilərdir. Sahədən pomidorun kilosunu satırıq 50 qəpiyə. Bazarda satılır 81 manat, 1 manat 20 qəpi civarında. Baxa görə gör, əkinçiyə nə qaldı? Arada olan vəziyyət, arada alıb satan bizim qədərdən də çox pul qazanır. Bizdən alsın 50 qəpiyə, Bakıda satsın 55 qəpiyə. 5 qəpi bunun rasxodu var, yol xərci, nəqliyyat xərci, tarix xərci çıxa bilər. 55 qəpiyə. Ancaq bizdən alınır 50 qəpiyə, Bakının marketlərindən satılır 1 manat 20 qəpiyə. Pomidorun alqı satqısı ilə məşğul olan alverçilər isə bununla razılaşmır. Onlar bu alverdən qəpik quruş qazandıqlarını bildirirlər. Pomidor götürəndə burada sahədə bazardan baha başa gəlir. Ona görə elə gəlirsən, alırsan, indi fikirləşsən ki, 5 köpük, 10 köpük nəsə edəsən, satırsan əl-ələ baş-başa. Qeyd edək ki, payızlıq məhsulun yığımı hələ bir müddət davam edəcək. Nərmin İbrahimova, Mirəl Əkbər Hüseynov, Saatlı.